Salam, əziz valideynlər, hörmətli şagirdlər. Mən bugün sizinlə leksikologiya bölməsinin maraqlı bir mövzusu olan omonimlər haqqında söhbət aparacağam. Omonimlərə dilçilik ədəbiyyatında belə tərif verilir. Deyilişi və yazılışı eyni olan, lakin leksik mənalarına görə bir-birindən tamamilə fərqlənən sözlərə omonimlər deyilir. Siz lövhədə omonimə bir nümunə görürsünüz. Burada mən qaz sözünü, yəni üç yerdə qeyd etmişəm və bunları ayrı-ayrılıqda indi sizə izah etmək istəyirəm. Uşaqlar, qaz deyərkən biz İlk olaraq, bir ev quşu olan qazı nəzərdə tuta bilərik. Digər qazı deyərkən isə, biz hər hansı yandırılan mayeni nəzərdə tuta bilərik, düşünə bilərik. Və qazın digər bir mənası isə, təbii ki, feil mənasıdır. Yəni, tutaq ki, hər hansı bir ərazini qazmaq. Görürsünüz ki, bu sözlərin üçünün də deyilişi, yazılışı eynidir. Amma bayaqçı izahdan sizə aydın oldu ki, hər bir qazın deməli ayrı leksik mənasını düşünmək olar. Əziz şagirdlər, siz digər sütunda ağız sözünü görürsünüz. Yəqin ki, siz ağız sözünün çox mənalı olduğunu artıq bilirsiniz. Çünki bizim keçən dəfəki mövzumuz məhz çox mənalı sözlər olmuşdu. Amma səbəb nədir? Çox mənalı sözlərə aid mən yenidən bir nümunəni bura qeyd etmişəm. İstərdim siz baxasınız. Uşaqlar, ağız sözünü də mən üç yerdə qeyd eləmişəm və üçünün də deyilişi, yazılışı eynidir. Amma keçən dəfəki dərsimizdən də sizə aydındır ki, bu söz çox mənalı sözdür. Yəni, insanın ağzı dedikdə bir məna düşünülür, təbii ki, qazanın ağzı dedikdə başqa bir mənadır və qapının ağzı dedikdə isə başqa bir mənanı düşünürük. Çox mənalı sözlərin də, omonimlərin də deyiliş yazılışı eynidir. Və məhz tədris prosesində uşaqlar ilk növbədə bu baxımdan çətinlik çəkirlər ki, çox mənalı sözlərlə omonimlər zahirən bir-birinə çox oxşayır. Amma mən bugünkü mövzumuzda, bugünkü dərsimizdə çalışacağam ki, omonimlərlə çox mənalı sözlərin fərqini sizə izah edim ki, məhz bu müqayisə nəticəsində siz həm omonimlərlə çox mənalı sözün fərqini başa düşəcəksiniz, həm də omonimlərin sırf özünə aid xüsusiyyətləri daha dərindən dərk edəcəksiniz. Əziz şagirdlər, birinci növbədə nəyə fikir verməlisiniz? Baxın, çox mənalı söz. İnsanın ağzı dedikdə bu, həqiqi məna ifadə edir və insanın bir bədən üzvünün adını bildirir. Digər ağız sözlərinə nəzər yetirsək isə, təbii ki, qazanın ağzı və yaxud da qapının ağzı dedikdə bu mənalar həqiqi məna deyil, təbii ki, məcazi məna ifadə etmişdir. Amma gəlin, omonimə diqqət yetirək. Bayaq qeyd etdiyim kimi, qaz, hər hansı bir ev quşu, qaz, yandırılan maye və digər bir qaz, feil mənasında işlənən yeri qazmaq. Uşaqlar, diqqətlə fikir versəz, görərsiniz ki, bu mənaların hamısı həqiqi mənadır. Yəni, bunlar real həyatda olan varlıqların adlarıdır. Deməli, ilk olaraq nəyə diqqət yetirməliyik? Biz diqqət yetirməliyik ki, uşaqlar, omonimlərin
bildirdiyi mənaların hamısı həqiqi olmalıdır. Çox mənalı sözlərdə isə, bunu mən keçən dərsimizdə də qeyd eləmişdim, mənaların birincisi bəzi hallarda iki mənada ola bilər, istisna hallarda, amma əsasən çox mənalı sözlərdə ilkin birinci məna həqiqi olur, digər mənalar isə ondan törəmə məna olur, yəni məcazi mənalar olur. Çox mənalı sözlərlə omonimləri fərqləndirmək üçün ikinci bir məqama da diqqət yetirməyinizi tövsiyə edərdim. Bu məqam isə əslində elə çox mənalı sözlərlə omonimlərin tərifində öz əksini tapmışdır. Hansı məqamdan söhbət gedir? Uşaqlar, çox mənalı sözlər bir sözün törəmə mənaları sayılır. Yəni, çox mənalı söz neçə məna bildirməsindən asılı olmayaraq, onlar ilkin məna ilə, birinci həqiqi məna ilə öz bağlılığını saxlayırlar. Ona görə də bir-birinə yaxın məna bildirirlər və həmişə də eyni nitq hissəsinə aid olurlar. Biz yenə də ağız sözünə diqqət yetirək. Burada insanın ağzı, qazanın ağzı və yaxud da qapının ağzı dedikdə bu mənalar müəyyən qədər bir-birinə yaxın mənalardır. Və nitq hissəsi kimi də hər üçü isim sayılır. Omonimlərin tərifində biz dedik ki, deyiliş yazılış eyni olsa da onlar məna tutumuna görə tamamilə bir-birindən fərqli sözlərdir. Və bunu qaz misalında əyanı görürsünüz. Və nitq hissəsi baxımından da əgər deməli heyvan mənasında gedən qaz sözü ilə yandırılan maye olan qaz sözü nitq hissəsi kimi isimdir, amma yeri qazmaq anlamında işlənən qaz sözü isə nitq hissəsi kimi feildir. Deməli, buradan digər bir məqam da üzə çıxdı ki, deməli, bir də bu məqama diqqət yetirin ki, çox mənalı sözlər həmişə eyni nitq hissəsinə aid olduğu halda omonimlər həm eyni bir nitq hissəsinə aid ola bilir, həm də təbii ki, ayrı-ayrı nitq hissələrinə aid ola bilirlər. Bəzən çox mənalı sözlərin məna yaxınlığı ilk baxışda nəzərə çarpmır. Amma biz diqqətlə araşdırsaq, onların mütləq məna cəhətdən bir kökdən yarandığını görmüş olarıq. Məsələn, göz sözünə nəzər yetirsək, ilk baxışdan insanın gözü ilə bulağın gözü arasında elə bir oxşarlıq tapmaq olmaz. Amma bir qədər diqqətli olsaq, ən azı onu müşahidə eləyərik ki, insanın gözündən də su gəlir, bulağın çeşməsindən, gözündən də su gəlir. Ümumiyyətlə, çox mənalı sözlər hardasa bu və ya digər dərəcədə bir-birinə bağlı sözlərdir. Ola bilər ki, zahirən bunu biz hiss etməyək. Amma diqqətlə nəzər yetirsək, mütləq bu bağlılığı tapa biləcəyik. Omonimlərlə çox mənalı sözün digər bir fərqi isə lüğətdə öz əksini tapır. Lüğətlərdə çox mənalı sözlərin yalnız bir mənası, yəni həqiqi mənası öz əksini tapır. Təbii ki, izahlı lüğətdə ağız sözünün leksik mənası izah olunarkən, onun insanın bir bədən üzvünün adı olduğu qeyd olunur. Amma təbii ki, digər mənalar orada verilməyəcək, ona görə həqiqətdə nə qapının ağzı, nə də qazanın ağzı həqiqi mənada yoxdur. Əziz şagirdlər, omonimlərin isə bütün mənaları həqiqidir, yəni real həyatda mövcud olan anlayışları bildirir və buna görə də təbii ki, lüğətlərdə verilərkən hər bir, tutaq ki, qaz sözün əgər nümunə kimi götürmüşüksə, hər bir qaz sözünün qarşısında onun hansı leksik mənanı ifadə etdiyi göstərilir. Çox mənalı sözlərin bir-birinə yaxın müxtəlif mənaları ola bilir
Və bu mənalar sayca çox da ola bilər. Yəni, hətta bəzən bir sözün 5, 6, 7, bəzən 10-a qədər mənası olur. Amma bu mənalar nə qədər çox olsa da, onların hansının birinci yaranmasını biz müəyyən edə bilirik. Necə? Təbii ki, uşaqlar, bizə aydındır ki, çox mənalı sözlərdə nə qədər məna olsa da, həqiqi olan məna birinci yaranmışdır. Yəni, insanın ağzı ifadəsi birinci yaranmışdır ki, sonra ona bənzədərək digər ifadələr meydana çıxmışdır. Və yaxud da insanın qolu ifadəsi yaranmışdır, çünki bu real həyatda var və sonra insanın qoluna bənzədərək ağacın qolu, çayın qolu və yaxud da yolun bir qolu, yəni cığırı mənaları təbii ki, formalaşmışdır.